Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Bugün sizlər üçün Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksində qanuni üç otaqlı mənzili təqdim edirəm. Mənzilimizin giriş hissəsidir. Belə bir böyük xol hissəsi var. Girişdən sağda paxlava güzgü yığılıb divar və sanitar qovşağı təqdim edilib. Sanitar qovşağı girişdən sağdadır. Onu da nəzərə çatdırım ki, sanitar qovşaqları yəni ayrı-ayrıdır. Ev, mənzilimiz daha doğrusu 7 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Ümumi yaşayış sahəsi 90 kvadrat. Qonaq otağıdır. Maşallah, böyük geniş qonaq otağı var. Yəni onu da qeyd edirəm ki, mənzildə yaşayış olmayıb. Yeni təmirdən çıxıb. Bir gün olsun belə mənzildə yaşayış olmayıb. Belə bir gözəl twisted dekor yığılıbdır. Qonaq otağı kifayət qədər genişdir. 22-24 kvadrat təxminən. Qonaq otağından mətbəxə, eyvana keçid var. Kombi quraşdırılıbdır. İstilik sistemi kombidir. Qaz, işıq, su daimidir. Paket sənəd ipoteka yararlı. Burada isə mətbəx yerləşir. Yəni eyvandan mətbəxə keçmək mümkündür. Belə bir böyük mətbəx mebeli yığılıbdır. Tam yaşayışlı bir kompleksdir. Mərkəzdə yerləşir. Məktəblərə, iki məktəblər yaxınlığında. Məktəblərə yaxın bağçanın arası 50 metr, avtobus stansiyasının arası 50 metr, məktəbə 100 metr. Burada isə hamam otağı yerləşir. Böyük geniş hamam otağı var. Bütün infrastruktur yaxın ərazidə yerləşir. Yataq otaqlarından birincisi belə bir gözəl dekor işlənib divarda. Yəni Yeni Bakının iki parkı var. Hər iki parka yaxın ərazidə yerləşir. Burada isə ikinci yataq otağıdır. Döşəmələr laminatdır. Bu isə ikinci yataq otağı. Kifayət qədər geniş yataq otaqları var. Belə. Yerləşmə yerini sizə təqdim edeyim, göstərim. Masazır qəsəbəsi Yeni Bakı yaşayış kompleksi 7 mərtəbəli binanın 5-ci mərtəbəsində 3 otaqlı qanunlu 90 kvadrat. Qiymət ilkin olaraq 145 min manat təklif olunur. Təbii ki, real alıcıya endirim olacaq. Əlavə suallarınız olarsa 050 205 44 55 nömrəsi ilə əlaqə saxlayıb suallarınızı ünvanlaya bilərsiniz. Kanalımıza abunə olub bəyənməyi unutmayın. Öncədən təşəkkürlər.